Dinliyimden iyi eşidin temahet Usturoy kabaresinde de söhbet Bu cavanlık başıma açtı macera Ay çası bulağın üzü olsun qara Hayat məni yaman saldı onkıya Mən de üst tutmuşam usturoy kıya Burada çoxdur usta fəhlə heyyəti Deyicəm hamısının nə türdü xəsiyyəti Şeytanı körlüyüb axtarır cini Ən birinci təqdim edim elçini Şəmkir Tovuz Bakı gezib soraqlayır Əlinə keçən adama basır bağlayır Elə danışır bağ belə bostan belə Ay bıratım iş belə imkan belə Əlvə düşübdürsə buraxma məqam Lüks otaq bitminut qadır hamam Siz nə cür hasam bilirsiz alveri Elə bizim də çox hasandır iş yeri Hey danışır Məlik Məmməd nağlanı Təmiz adamın başdan alır ağlanı Bir dənə zənginə Abdullah hazırdır Bir-bir uşaqların adını yazırdı Ondan sonra tez girir Aspetrola Polunu bax yanacaqdan çıxır yola Yolda nə yol düz yeri az çökək bol Adamı bayra atır maşından bu yol Bəlkə də 120 yığır sureti Həyəcandan öldürür bu milləti İndidir keçdiyəm üçüncü tura Növbə gəldi çatdı bizim Elnura Qışqıra qışqıra eləyir söhbəti Elnur canına yığma cinam milləti Söz deyərəm mən sözün əsasından Bıraq olsun onun ata anasından İkişi elə cumar mı oğlan oğlana Elə bil damdan çıxıb erkey dana Qışqırsa da çox təmizdi ürəyi İlahi olsun amsının köməyi Avans çoxdur Elnur yazma on mini Öpüm gözümün üstə qoyum zamini Zaminin heç başı çəkməsin bəla On balasını saxlasın Allah dala Günümü yazmıram, dururam boş bekar Çünki zaminə eləyirəm ehtibar Zaminə mən halal vermişəm salam Zamin biləm heç zaman yeməz haram Mən söz deyəndə yol vermirəm səfə İndi növbə gəldi çatdı vasifə Gəlib çiçinlər nə nədir interes Gündə bir fasonda sürür Mercedes Biz xəyalıyla görürük imkanı Nə vic nədir fırladır bu dövranı Hamı eləsin bu cür nə arzu niyyət Yıxdıqları olsun sağlığına qismət Deyəndə vasif varmı pul para Ay kişi bizdə bəx qara tali qara Deyiriyə bu gün olca ya da səhər Bir söz idi dedi getdi bir səfər Sorun çanda vasif ardadır evdə Qardaş sərə qədər olubdu keftə Elçin meşiyə bir qadir qoyub xəyal Oğlandı görmüşəm ağıl kamal Bir on gün orda işlədim müvəqqəti Çox sağ olsun mənə elədi hörmət O da düşdü şairin yaddaşına Gədə bəylilər yığıbdı başına Ağrın alim ora bura qaçırsan İşdəmirsən başımız oyun açırsın Təmiz sana yığdılar qəzəlxanı İşdiyən adama attılar böhtanı O obyektdə qalandı vur havurda Dedim yox iyi gedəcəm təzdə yurda O kişinin adına söz deməyim axniyə Siz bir dənə zəng edin xəqaniyə Dedilər ki yaman çətin adamdı Dedim yox ey o kişi şirin kalamdı Boş yerə insanda olarmı Beton baxdı yaxşı çilos sıxandı Bomba sənəti var pərdə yığandı Qıraraqlar bir qadirlər hər zaman Onunla fəxr edirlər hər dəqəran Mənim sözüm vardı qəlizdən qəliz Heç bax yadımdan çıxmaz heç eldəniz Xoşma gəlir oğlanın sənəti Öz işində gücdüdür nəzarəti Öz işində gücdüdür nəzarəti Mən dediyim çox əla əhvalatdır
Heç kim inciməsin bir zarafatdır Mən dedikcə bunlar olar usturuya Məsləhətdir Dalı qalsın soruya